Seçkidə iştirak edəcəksinizmi? Eləyəcəm. Eləyəcəm. Seçki təbliğatını necə qiymətləndirirsiniz? Gedir də belə çox da gür yox. Gedir bəzi yerlərdə gedir. Deputatlığa namizədlərdən kimi tanıyırsınız? Olur, şəxsən elə heç bir tanımıram, seçki vaxtı biləcəm də şimdi. Yəni seçkidə iştirak edəcəksiniz? Bəli, iştirak edəcəm. O Heydər müəllim deyirlər, gözəl insan deyirlər. Kəsavat sistemində işləyir, mən də orada işləmişəm. Bəli, yapın namizədidir. Bəli, mən də o sistemdə işləmişəm. Kəsavat sistemində işləmişəm. Ya bu tanıyıram, sözlə yaxın ola bilərəm, gözəl insan. Vallahi elə çoxsa elə köhnələrdir. Əlbəttə Yeni Azərbaycan Partiyasının layiqli nümayəndəsinə səs verir. Şirvanı Peymanı. Peyman yaxşı uşaqdır. O cavandır, gələcək var, ona lazımdır. Ya deputat olsun. Mən heç inanmır olmalı. Qoca neyirəm mən? Mən cavan lazımdır. Peyman kimi oğlu lazımdır. Vallahi qardaşı oğlu tanımıram. Açı. Namizədlərdən Heydər Əsədovu tanıyıram. İçində bəlliyik. Nuraliyev var ya burada, profesörüz, onu tanıyıram, əsləm, qalanlar etkin. Heç birini tanıyır, görməmiş. Əvvəl yenə gəlirdilər, tanıyırdı, bilirdi kimdir, platforması nədir, nə iş görürdü, indi heç kimi görməmiş. 11 nəfər sessizliyimiz var, ancaq heç kimi görməmiş. Seçki təbliğatı sizcə necə gedir? Normaldır yəqin ki, ancaq, Allah mən bilmirəm. Amma namizədləri tanımır. Namizədləri tanımırım. Ses təbliğatı hər yerdə, televiziyada, mətbuatda var, ancaq namizədləri heç kimi tanımır. O, hələ ki, heç kimi. Heç kimi deyək. Bəs seçki təbliğatı necə gedir? Yəqin ki, yaxşı yedir. Seçkidə iştirak edəcəksiniz? Əlbəttə ki, bu borcumuz. Heç biri. Vallahi heç birini tanımıram mən. Bəs seçkidə iştirak edəcəksiniz mi? Edəcəm, niyə eləmirəm? Yox, heç birini tanımıram. Bəs gözləntiləriniz nə olar seçilən deputatdan? Allah xeyrisini eləsin, yaxşı olar inşallah. Birincisi budur, bizim bu yollara baxsınlar. Yollarımız yaman gündədir. İkinci cəmaata biraz gün ağlasınlar. Əsas odur. Deputatlığa namizədlərdən kimi tanıyırsınız? Vallahi düzün bizim heç birini tanımıram. Adlarını da bilmirəm Allah'ım. Tanımıram da yalan mən nə deyim. Gözləntiniz nədir seçilədə deputatlığa? Nə gözləşir, sən nələr edəcək? Seçilməli, valla seçiləcək. Sözsüz, yer boş qalmayacaq. Amma, nə bilim, xeyri insan olacaq, xeyirsiz insan olacaq, amma seçilər. Seçiləndə heç olmasa cəmaatın yaşayışı ilə imkanına baxsınlar, heç olmasa cəmaatın yaşayışını babat eləsinlər. Başqa nə ola bilər ki, heç nə. İnsanları nəzər alsınlar da, elə deyək də. İçin Nuraliyev. İçin Nuraliyev. Başqa namizədlər? Başqasını tanımam. Namazsız yox. Yox.